Aydacan buralarda ol. Özdem, bir defa oyna pisop, bir tane benle 3 defa oyna. Zamanla diye 3 defa oynayırsan ki. Bakır kıza, hoşuma gelen kız onunla 10 yılamış 4 oyun. Sivete bak. Ne tür? Ne varsan? Ne? Ne tür? Yaxşı eşitmedim. Ne tür? Ne tür? Ne varsan? Eşte, gelersen biz de oynayalım. Yaxşı. Ben eşitmedim, sen de demedin öyle bir şey. Kendine söndü, başımız harap edemez, söndü. Mahmut gördü ki, o da öldü. Zorabı çıxart, məktəblər oxşar. Dizlərvi kim tırıb? Az o tatlıdır. Hə, külü baş. Şəfilərvi də giyin, qəşək. Şəfiyimiz ne yazır? Az etdə çoxdur, bir ayakkabı olsun, ev yox, yaxşı. Bambollar, kayd eləməyin, ağzınızı tıraram. Yaxşı, gedək. Hara gedəsən, bambolu markətdə. Sayındasan sen bambulu. Ben bambulu. Adamın böyle arvadı olayı. Ne zor dedi. Bakın sana. Ay sor, gir bak şimdi. Gir de. Gir sakızdan zatla. Ne bileyim Red Bull'dan zatla. Kasıksı gelir. Yet gel. Şımırsan. Arada üstü kaçırsın. Allah. Ramazan. Atarsan. Oyunu uzunmuş ama anam. 10 bin adam bir abros. Burgay. Fıran fıran. Kalkma burada. Kalgotkayla, yoo, cazası da... Təzə ayrılan adamı, evli adamı deyirəm. Təzə evlənən adamı deyirəm. Nə qarmalıdır ki, qalmıyım, nə qarmalıdır, özünü öldürməlidir, nə qarmalıdır. Aha, təşəkkürlər ağam. Nə qarmalıdır? Nə biləyir, sən böyüksən de, indi yaşda bilsən böyüksən, səndən məsələ. Allah aşkına, siz kişilər o qədər qadınlarda problem qoyub gedirsiniz ki, qadının etiyatına kişi də düşünür. Bilmir uşağa baxsın, bilmir evə pul gətirsin, bilmir hardan qazansın ki... Uşağın problemlərini əll eləsin, uşağın yeməyini alsın, pampersini alsın. İndiki kişilərin də çoxsu boşanır, aliment deyən kimi DNT test istəyir. Özün qoyur dağın başına, qız da gedir bilmir, haradan əllərsin, haradan qazansın ki. Mən valla ayrıldığım gündən bu yana əlimi Qurana da basaram ki, 4 ilə yaxın da ayrılmışam da, mən bərəkətə and olsun deyirəm, var yoxuna nələt. Qurana and olsun deyirəm, mənim elə düşüncəm, fikrim, zikrim, hardan qazanım, necə qazanım, bu uşağa necə baxım, yeməyini necə alım, pampersini yaxşı, nə qədər aliment alırsan? Mənim heç kişi adıma belə düşmüyü, bax. Nə qədər aliment alırsan? O hayda belə olmamışam, inansan. Ləmo, nə qədər aliment alırsan, bax. Mən aliment almıram. De anamın canım. Qurana and olsun, mən aliment almıram. Gət bura alnından öpəcəm sən. Mən aliment almıram. De sən öp. Doğrudan da. Öptə alın. Anamın canı halı aldı sənə. Var yoxuna nəhlət. Mənə bax. Paçqalan, hər ay paçqalayıb yazıram. Verməlisən də, verməlisən. Əlbəttə. Həkim aliment nədir ki, 170 manatdır da, onunla hansı yaramız sağalır. Yemək onda bir 50 manat köməkliyi eləyə bilərsən. Son qiyməti başlayır 15 manatdan. Qurana and olsun, bax, balamın canı deyirəm, bax, ailənin canından olsun, bax, Quran haqqı. Mənim karantin vaxtı pis vaxtıma düşmüşdür, uşağım da körpə idi, bir yaşı var idi. Mən gedib onun bunun evini təmizləyib pul qazanırdım. Restoranlar da bağlı, anam da işləyə bilmir. Gedirdim şeydən, sosialdan zatdan yardım alırdım. Kreskası, nə bilim, nəyi, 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 onu da özümə şey bilirdim ki, oradan da gələn kömək köməkdir də. Özümü hara gəldi, bırırdım ki, dişimi pul çıxardım. Onu da sənə də TikTok işlətdim. Sizce necə olur, ne bize çatmır? Az oldu olmuyor Kur'an'ın altına. Olsun da bundan sonra elə. Yok, gedeceğim indi bari, tutak ki bir kız geldi ki salam, kekideyim.
Ona mən dedim, dedim gidək. Dönənlər gidək. Özün seçirsən, ikimizə deməyinə ehtiyac yoxdur. O sonra da qızlar yalvaracaq, gəlib qabağında zadın oynayacaq. Özün birini seçir. Daha çox palçıq olmuşu seçmək, belə qəşəngin zadın. Belə qəşəng statuslar zadlar qoyub. Gör necə fanatların qız, xarakterin zadın. Sən o dərmanı atıb özünü nəyə məhvilsin? Sən elə gedir, real həyatda onlar elə olğunlaşacaqsın. Qız dörsən ki, səni pozam ki, oğlansan da, deyirəm, bunları eləməsən, sən ne dolu? Pozğun döyləmək, yox, pozğun döyləm. Biri sən deyirəm, nətə... qız dörsən ki, sənə deyim, get kluba pozul, oğlan xeylansın da, yəni eləməlisən. Hə, eləməliyəm. Siz deyirəm. Eləməlisən, elə də. Vallahi düz deyirəm, gör necə dəyişiləcəksən, baboş, Allah haqqı. Həyatın qanunudur da eləməlisən, sən o kişi xeylansın. Kişi dədir, mənə çatmır, kişi də sual versə, deyir, mənə heç vaxt həyatımda qız olmuyor. Mən gülməli gəlir, iliş olur. Sən 7-6 dənə yaşın qədər bir qızın olmalı idi. Sizinlə danışdım. Utanıram, Ləman xanım. Quranın adını utanıram. O utancılıq, utanmaqlıq məndə var. Sən başa düşürsən, sən arvad ala bilməyəcəksən. Yo, alacağam. Nətər alaşırsan? Arvad almaq üçün də gedib açılışmalısan da, bir qəşəng şey olmaz. Qız da sənə gəlsin də. Belə sənə kim gələcək utana-utana? Sən bilmirsən, ne qızlar var ha, belə dəliqanlı, belə qız fırradan, qızla belə bomba-bomba danışan oğlanları xoşdururlar. Mən sən zəmanə qızların deyim də sənə. Sən elə ol, öləcək, özdə simpatik üçün doğulansa, qəşəng doğulansa, deyim ki, yaraşığı yoxdur cəhənnəm. Prosto biraz hərəkətlərini, xüsusiyyətlərini dəyişsin, bir dənə süper olarsan ki. Yox, Ləman xanım, dərmə müalicə zad elədim də, həkimə getdim, analiz verdim. Həkim sənə demir ki, bu müalicə eləməsin, dərmandan başqa da sənə bir kimsə lazımdır, demir. Nə, nə təhər başa düşmədim, təsən deyir? Demir, cibi lazımdır, cibi. Yox, onu deməyim mə. Kula həkimin başına, mən yerə gedim həkim işləyim, nəysə. Get bir gir qızların arasına, bir oyna elə, bir orasına burasına əl at, bir oğlanlıq elə də, bir cavanlığını yaşadana öldüm mən səni başa salmaqdan. Sən tanınmışsan, sən TikTok yazı, bir de qızlar sənin başrol pərvanə olmalıdır. Emma çıxsam. Gör ondan sonra sən dəyişməsin. Üç dənə birim getdi. Ondan sonra sən dəyişməsin. Mən Ləman deyiləm, baboş, sən dəyişilməsən, sən özün-özündən dəyişiləcəksən. Onun Qurana... abri oğlan var, o da demişdi. Mən qız kimi oğlanları tanıyırdım ki, Qurana, mən ətrafımda oğlan çox olub da, mən qız, oğlan kimiyəm deyə ətrafımda dost, oğlan dostum çox olub. İş yoldaşlarım da olub, qızla danışa-danışa, qızla görüşə-görüşə, bu tamam xüsusiyyət zat, hər şey dəyişmişdi, Qurana, dəyişiləcək sənə dərməndən əlavə. İnsanın dərmanı kimdir? Həkimə ehtiyac yoxdur. İnsanın öz həkimi insan özüdür. İnsan özü müalicə edir, düzdür. Sən o dərmanı ata bilərsən, amma sən o dərmanı atmaq üçün özün özünə də nəsə eləməlisən. Boş-boş atanda nə olur ki o dərmanı? Bəli. Mən heç qız... Sevməyə qoy, bir fırrat sonra sevərsən, birinci fırrat sonra. Öldürmə səni. Biz deyil, Allah haqqı biz deyil. Gel bir qıza yaxınlaş, deyirəm mən heç vaxt heç bir qızla bir yerdə olmamışam, sənlə nə deyəcək ki, sənə kişi baş var, kişidir ki bu. Ürəyində deyəcək, ürəyində deyəcək, bu necə oğlandır, bu nətər oğlandır, yəqin buna heç bir qız baxmayıb. İstərsən, mən sənə qarşı, oğlan bax, məsəl üçün, sən xoşlayarsan ki, sənin istədiyin qızın arxası da çox düşsün, düzdür, yalvarsınlar ona, amma sən ona baxasan. Sənə baxsın, düzdür. Və o qız dələdir, deyir, qoy yüzünü, aman biri məni seçsin. Qızlar onun dərdindən ölsün. Sən mənim dediyim ki, belə sən dəyişir, məsələn, mən Ləman döyürəm. Eləyəcəm Ləman, Allahım dostum. Eləsin də qız döyür ki, pozmuram ki, oğlan xeylağıdır, eləməlidir də. Bu nə üçündür bu, kişi gəlib bu dünyaya? Arada bazlıq eləməlidir, arada gedib oğlanlarla oturmalıdır, arada belə danışmalıdır, elə demirəm ki, ged yıraq olsun, giz-giz adamlara qoşul. Arada bir iki rumka oğlanlarla bıratsad, belə qızları belə... Şişəm mən, iki rumka zatda şişəm. Qızları belə götürürsən, klubda fırradırsan, belə burasına pul zat atırsan, belə oynadırsan. Belə də onda bir görünətər dəyişilirsən. Nəsib, sənə bir dənə söz deyəcəm, qorxma ki, nən. Kravatının altından gecə səslər gəlir, xırçı-xırçı. Gülmə. Hə? Yox. Gecə heç belin zadın ağrıyır, yuxuların qarışır bir-birinə. 3-4 arası tualetə durursan. Ha, dur, tualetə durursan. Tualetə durursan gecə 3-4 arası. O vaxt durursan, səsən durursan. Mamış, qapıda su içirəmmi? Hə. Dodağın quruyur gecə. Haram quruyur? Dodağın. Yox.
Cin var sizdə. Mənim arada bir iki qaşığın yeri dəyişir evdə. Çorab zadı deyil. Bizdə evdə taxta qaşığı yoxdur. Yox. Allah haqqı yoxdur. Cinlər taxta qaşığı xoşdur. Yalandan Allah'a and içmir ama. Bəlkə də at mənim cinlərim bilər. Kitabın zadında anlığa düşüb yalandan imanımı yandırmayayım. Prostam yanda soruşuram. Mənim burada bir dana cin var. Deyir mənim tanışım Zakatalıya getmişdi. Deyirəm bəlkə sizə gəlib. Cindir. Mənim özümün də cinlərim var. Onlar abdə olurlar həmişə başımın üstündə. Yaxşı cinlərdir. Bəlkə də onların yanındadır. Görməyə gəlibdi. Yəqin onların yanındadır. Yox, getdi, getdi. Bu daha yoxdur. Mənim özümün cinlərim var. Vallahi rəhman. Pərdən bir sənə pərdəsini oxşur. O vaxtın gəlinləri aparırdı. O pərdəni mod idi. Pakrıval da var idi pərdəsi də. O vaxt kimin evinə görüb, girib o pərdədən gördün, cırılırdı. Bahalı idi, axı dəbi idi. Doçunsuz. Ay Nəsib, mənə baxayım. Ay Nəsib, sən neçə dənə papağın var? Çoxdur, 15-dən çox papağım var. Bu da bir cür xəstədir valla. Tumanımızı dəyişin. Tumanımızı nəşə dəyişirik? Mənə bax, ay Nəsib. Sofi Biyax gəldi, bizə hədiyə atdı, şir. Sağ olsun, Allah razı olsun. Sabah şir atmadı, hədiyə. Bir axışır. Sabah ayağım zadım sınıb yıxılacaq Quran'a. Ona görə yoxsa deyirəm sənə. Gecə yuxularım qarışacaq. Yox, yuxularım qarışma, söhbət edir indi. Şeydi, Nəsib, hələlik gecə xeyrə qalxın. Mən yayını bağlayıram. Sağ ol, Lamıçqı, sağ ol. Sağ ol, ay Lamıçqı. Şeydi, neçə yüz dolları düşür sənə, 10 doların yarısını verir. Heç də yaxşı. Nə qayrımız? Yaxşı. Nə qayrım? Buyur. Şaka yaptı. İki otaqda bir koridor, bir hamam. Bir de kuhna. Balkonlardan bir yerde sürüyerem. Sonra apartmanı alırım yerime. Elə yatarsam iki gün durmazsan ayağa. Başımı xarab eləməlim. Yaxşı. Aya ildən ilə böyüyür. Mən ne eləyə bilərəm ay uşaq? Başın qırxmışsa. Mən Allah'ın dostu, mən 7 yaşıma qədər keçəl gəlmişəm. Mamam mənim hər yay götürürdü başıma. Dızzz, dızzz, dızzz. Arvat mənə imkan vermədi, bacı yaşayayım. 8-dən sonra uşə özümü qışırdım, dağıtdım ki, I am no. I am no. Amma saçlarım bir süzünə qəşən idi. Qap qalın, bab elə. Yıxa bilmirdim. İçindən götüzdürürdüm ki, saçımla. İndi buna bax. Buna bax. İndi buna bax. İt, it quyruğuna oxşayır. Nə görürsən? Saçıma girirsən. Pisti ana kurban yaraşmır. Yok. Şahdı. İyi bir yok. Ama bu, ama bu pisliyirsen de hoşuma. Şimdi giriyat ağaçları gelecek. Bu da karnım koydu çölde. Göbeğim koydu çölde. Kime nakarlar nakarlar. Onu eləcək. Yaxşı deyirəm. Sonra? Aylin qoç bürcüdür. Bir sən nə olacaq böyüyəndə? Ay, ay, ay. Nə olub? Sərdər istəyə axıqsan. Nə olub? Daş da. Hevrə attım. Bəyə nə qışmırsan? Nə bilim. Nəş olsun. Sağ ol. De biz de gülək. Nədir problemin, nə olur? Heç nə, canım heç kim girmir. Sağ ol, xəstəsən. Biraz xəstəyəm. Aynen, yaxlamam.
Oynama abi. Ne yaş oldu? 16. Bağırak, baxşa. İstiyorsan çıkın. O da istekti. Neçe de istiyordun sen belki şu kimi? Bilmiyorum. 11 tane, 12 tane. Çıkın. Hı, yaşım azdır canım. Öptüm seni. Darlamam.